Salam, Pensiyadan Nə Xəbər kanalına xoş gəlmisiniz. Xəbər keçmədən əvvəl kanala abunə olub bildirimləri açın ki, yeni xəbər gələndə ilk siz xəbərdar olasınız. İndi isə keçək videomuza. Azərbaycanda qadınların iqtisadi baxımdan güclənməsi üçün Azərbaycan Biznesinin İnkişafı Fondu daha çox güzəştli kredit verməlidir. Azxəbər.com reportu isnadən xəbər verir ki, bunu deputat Vüqar Bayramov parlamentin bugünkü plenar iclasında deyib. Onun sözlərinə görə ölkədə qadınların iqtisadi baxımdan güclənməsi onların maliyyə resurslarının çıxış imkanının artırılmasını tələb edir. Ona görə daha çox məqsədə uyğun olardı ki, Azərbaycan Biznesinin İnkişaf Fondu tərəfindən təqdim olunan güzəştli kreditlərdə qadınlara kreditlərin təklif olunması prioritet istiqamətlərdən biri kimi göstərilsin. Hazırda həmin fondun təqdim etdiyi kreditlərdə qadın sahibkarların cəlb etdiyi kreditlərin payı bir rəqəmlidir və təbii ki, prioritet istiqamət olaraq müəyyənləşməsi nəticə etibarilə qadınların güzəştli kreditlərə çıxış imkanlarını artıra bilər. Deputat qeyd edib ki, qadınlarla kişilərin əmək haqqları arasında fərq var. Buna görə yaşa görə əmək pensiyası hesablanan zaman qadınların pensiya kapitalının bir sıra inkişaf etməkdə olan ölkələrdə olduğu kimi xüsusi əmsallara vurulması və xüsusi əmsalların tətbiq edilməsi yolu ilə qadınlarımızın pensiya məbləğinin artırılması məqsədə uyğun olardı. Bu xüsusən də qadınlarla kişilər arasında əmək haqqı fərqi aradan qaldırılana qədər tətbiq edilə biləcək mexanizmdir. Daha çox belə xəbərlərin gəlməsi üçün kanala abunə olub bildirimləri açmağı unutmayın.